videomuza geçmezden önce kanala abone olmağı unutmayın. Sizin desteğiniz bizim için önemlidir. Bundan sonra Azərbaycan xalqı öz maraqlarına zid heç nəyi qəbul etməyəcək. Bu sözləri publikaza açıqlamasında 3-cü Ordu Korpusunun sabiq komandiri, ehtiyatda olan Polkovnik Qarabağ müharibəsi və silahlı qüvvələrin veteranı Şair Ramaldanov deyib. Polkovnik Ramaldanov bildirib ki, sülməranlılar ilə bağlı artıq bizim cəmiyyətdə həm narazılıq, həm də narahatlıq çoxalır. Stat. Bunun səbəbi 2 il ərzində sülməranlı qüvvələrin öz fəaliyyətlərini yerinə yetirməməsidir. Onların son zamanlar tutduğu mövqe Azərbaycana olan hörmətsizlik etirazlara səbəb olur. Aksiya iştirakçılarının sualı çox adi bir sualdır və bizim öz ərazimizdə monitoring keçirmək istəməyimiz çox normaldır. Əgər sülməranlılar buna qarşı çıxmasaydı, heç bir aksiya da olmayacaqdı. Ekoloji monitoringə imkan verilməməsi təsdiq edir ki, həqiqətən də Qarabağ İqtisadi rayonunda ekoloji pozuntular var. Sabiq komandir vurğulayıb ki, aksiya iştirakçılarını bütün Azərbaycan dəstəkləyir və bundan sonra Azərbaycan xalqı öz maraqlarına zidd heç nəyi qəbul etməyəcək. O deyib ki, aksiya iştirakçılarının təhlükəsizliyini daxili qoşunların hərbçiləri təmin edir. Stat. Düşünmürəm ki, aksiya iştirakçılarına silahlı müdaxilə olunsun. Sülməranlılar Azərbaycan torpağında olduqlarını sanki unudur. Onların əsas vəzifəsi erməni əhalisi ilə Azərbaycan əhalisinin arasında sabitliyi qorumaq, sülh yaratmaqdır. Ancaq onlar nə istəsələr, onu da edirlər. Nə sülh şəraiti yarada bilirlər, nə də başqa bir şey. Bu yaxınlarda video yayılmışdı. Sülməranlıların içərisində erməni də var idi. Bu zaman sual yaranır. Ermənin orada nə işi var? Rus sülməramlılarının məqsədi nədir? Onlar nə üçün öz vəzifələrini yerinə yetirmirlər? Onların vəzifələrindən biri də Azərbaycan və erməni əhalisi arasında inteqrasiya yaratmaqdır. Ancaq 2 il ərzində bu yöndə heç bir iş görülməyib. Onların Azərbaycan ərazisində qurduğu postlarda erməni terrorçuları yerləşdiriliblər. Belə çıxır ki, Azərbaycan ərazisində kim hansı məqsədlə olur olsun, Rus sülməramlılarının himayəsi altında gedib gələ bilər. Amma azərbaycanlılar monitoring üçün öz ərazisinə gedə bilməz. Statın sonu. Videomuzu bəyəndinizsə, kanala abunə olmağı və videonu bəyənməyi unutmayın.